Bu ilin 9 ayında Azərbaycanda əmək müqavilələrinin sayı 44 min və ya 2,4% artaraq 1.852.887-yə çatıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib və bildirilib ki, əmək haqqı islahatları, əmək müqavilələrinin sayında artım, əmək haqqı fonunda da davamlı artıma imkan yaradıb. Yanvar-sentyabr ayları ərzində əmək haqqı fondunda daha 6,6% artım qeydə alınıb.